Richard Zorge. Sonuncu dəfə 21 iyun 1941-ci ildə Yaponiyadan teleqraf edərək müharibənin başlanmasını dəqiq vaxtına qədər söyləyən Azərbaycanlı, Sabunçuda doğulmuş Sovet kəşfiyyatçısı. Richard Zorge Yaponiyada fəaliyyət göstərirdi və Sovetlər Birliyinə dəqiq məlumatlar verirdi. O, müharibənin başlanması haqqında bir neçə dəfə məlumat versə də bu məlumatlar ciddiyə alınmırdı. Stalin inanmırdı ki, 1939-cu ildə Adolf Hitlerlə imzaladığı müqaviləyə Alman tərəfi xilaf çıxa bilər, müharibə başlaya bilər. Baxmayaraq ki, hər iki böyük ölkə müharibəyə çox ciddi surətdə hazırlaşırdı. Bütün bunlara rəğmən iyun ayının 22-si 1941-ci il səhər saat 4-də Alman ordusu demək olar ki, bütün cəbhə boyu hücuma başladı. Sovetlər Birliyində bu xəbər bir qədər gec yayıldı. Bu barədə biz sizə irəlidə məlumat verəcəyik. Bugün biz Bakı Böyük Vətən Müharibəsi illərində mövzusuna sizi dəvət etmək istərdik. Biz təsadüfən Richard Zorge'nin abidəsi qarşısında dayanmamışıq. O, Sabunçuda doğulmuşdu, Alman ailəsində. Daha sonraki dövrlərdə Sovet kəşfiyyat sistemində böyük işlər görmüşdü. Onu əvvəlcə Almaniyaya, Almaniyadan sonra isə Yaponiyaya ezam etmişdilər. Olduğu hər bir yerdə Sovetlər Birliyinə Almaniyanın müharibəyə hazırlaşması haqqında dəqiq məlumatlar ötürürdü. Qeyd etdiyim kimi sonuncu məlumatı o iyun ayının 21-də, axşam çağlarında versə də Stalin bu məlumata ehtinasız yanaşır və səhər onun göndərdiyi və onun kimi dünyanın bir sıra ölkələrindən Sovet kəşfiyyatçılarının göndərdiyi bir sıra məlumatlar doğru çıxır. İkinci Dünya Müharibəsinin ən amansız döyüşlərini özündə birləşdirən Böyük Vətən Müharibəsi 1941-ci il İyun ayının 22-sində təəssüflər olsun ki, başlayır. Sovet filmlərindən bizə yaxşı tanış olan Ştirlits obrazı haqqında məlumat vermək istərdim bu arada qısaca da olsa. Ştirlits 3 kəşfiyyatçının yekun bir obrazıdır. Amma Richard Zorge öz adı ilə tanınırdı bir kəşfiyyatçı kimi. 44-cü ildə o əsir düşür, işin üstü açılır və Alman kəşfiyyatı onu əsir götürür. Onu həbsxanaya atırlar. Və bundan xəbər tutan Sovet rəhbərliyi, şəxsən Stalin, onun dəyişdirilməsi barədə Alman tərəfinə xəbər göndərir. Amma Alman tərəfi bu xəbəri rədd edir. Bu təklifdən boyun qaçırır. Çünki Stalin özü də bir zamanlar öz oğlunu 43-cü ildə Stalingrad ətrafında əsir düşmüş Feldmarshal Paulus ilə dəyişməyə razılıq verməmişdi. Və bunun nəticəsində Richard Zorge 45-ci ildə güllələnir. Abidə həmin o epizoda həsr olunub, hətta onun baxışlarının yanında avtomatdan açılan güllələrin yerləri də var. Biz bu verilişdə təkcə Richard Zorge haqqında danışmayacaq, Azərbaycanın adını ucalara qaldıran böyük qəhrəmanlar haqqında da söhbət açacaq. Hələlik isə mövzumuz 22 iyun 1941-ci il və Bakı müharibə illərində adlanır. Внимание! Говорит Москва! Передаем важное правительственное сообщение. Граждане и гражданки Советского Союза! Сегодня в 4 часа
атаковали границы Советского Союза. Bakının böyük meydanlarında, o cümlədən bir zamanlar Əsgər bağı adlanan yerdə, indiki Səməd Vurğun bağının yerində səs gücləndiricilər qoyulmuşdu və elan olunmuşdu ki, saat 4-də çıxış olacaq. Müharibənin başlanması haqqında rəsmi məlumat veriləcək. Burada bir haşiyə çıxmaq istərdim. Müharibə başlanmazdan çox-çox əvvəl deyilənlərə görə 39-cu ilin sonlarında may ayında daha dəqiqləşdirsək, Stalinin xalqa müraciəti hazırlanmışdı və deyilirdi ki, bu müraciət 1941-ci il iyun ayının 28-də elan olunacaq. Daha sonraki dövrlərdə arxivlər açıldıqdan sonra bizə məlum oldu ki, məhz həmin günü Stalin xalqa müraciət edərək Almaniyaya qarşı müharibə elan edəcəkdi və bu müharibəni məhz Stalin başlanması haqqında məlumat verməli idi. Amma belə olmadı. Həmin gün həqiqətən xalqa müraciət olundu. Amma bunu Xarici İşlər Naziri Molotov etdi. Və həmin dəqiqədən etibarən əsgərlərin cəbhəyə yollanma məsələsi gündəmə gəlmişdi. Müharibənin ilk günlərindən çağırışçılar, daha sonra könüllülər onlarla, yüzlərlə, minlərlə cəbhəyə yollanmağa başladılar. Daha çox dəmir yolu ilə, Sabunçu və Tiflis vağzalı vasitəsilə eşelonlara doluşaraq əsgərlər cəbhə zonasına gedirdilər. Əfsuslar olsun ki, onların bir qismi bir güllə atmadan belə həlak olurdular. Daha çox müharibənin getdiyi ilk günlərdə əsas döyüşlərin getdiyi zonalarda eşelonlar bombalanarkən əsgərlər bircə güllə atmadan belə, hərbi geyimin ətri belə onların üzərindən getmədən həlak olurdular. Bizim ailəmizə də belə insanlar var idi. Amma bütün bunlar insanların öz vətənlərini qorumasına mane olmurdu. İnsanlar dəstə-dəstə, könüllü olaraq cəbhə zonasına yollanmağı özləri üçün şərəf sayırdılar. Kişili, qadınlı, cavanlı, yaşlılı, hər bir şəxs, hər bir işi cəbhə üçün düşünürdü. Müharibənin ilk günlərindən cəbhəyə yollanan azərbaycanlılar döyüş zonalarında fövqəladə igidliklər göstərirdilər. Təsadüfi deyil ki, 1941-ci ilin müharibənin ilk aylarında Sovet İttifaqı qəhrəmanı kimi fəxri ada layiq görülən ilk şəxs, ilk azərbaycanlı İsrafil Məmmədov olmuşdu. O təkcə azərbaycanlı olaraq Sovet İttifaqı qəhrəmanı adı alan yeganə şəxs deyildir, birinci şəxs deyildir. O həm də ümumiyyətlə Sovetlər Birliyində Sovet İttifaqı qəhrəmanı adına layiq görülən birinci insandır, birinci qəhrəmandır. Mən ümid edirəm ki, belə qəhrəmanın adı Azərbaycan tarixinə əbədi yazılacaq, necə ki yazılıb və onun abidəsi yaxın zamanlarda Bakıda, Azərbaycanın digər yerlərində, lap elə dünyaya gəldiyi Gəncədə çox böyük hörmət və ehtiramla onun ətrafını gül çiçəklər bürüyəcək. Azərbaycanlıların müharibədə fövqəladə qəhrəmanlıqlar göstərdiyi tarixlər müxtəlif olsa da onları azərbaycanlı olduqları birləşdirir. Mehdi Hüseynzadə, Mixaylo, Azərbaycanın əfsanəvi qəhrəmanı cəbhədə fövqəladə şücaətlər göstərdi. Onun haqqında çəkilən Uzaq Sahillərdə bədii filmində Mehdi Hüseynzadə kimdir sualına çox gözəl bir cavab var. Gəlin həmin epizodu xatırlayaq. Bunların arasında olan bu gənc, uzaq Xəzər sahillərindən gəlmiş Azərbaycanlı Mehdi Hüseynzadədir. Mixaylo, Mehdi Hüseynzadə 1944-cü ildə həlak olub. Uzaq sahillərdə bədii filmində bu epizod geniş təsvir olunur. Amma Mehdinin
1942-44-cü illər arası şücaəti haqqında çox az, daha çox arxivlərdə məlumatlar var. Belə ki, Stalinqrad ətrafındakı döyüşlərdə o yaralanır və həbs düşərgəsində sayıqlayarkən mükəmməl alman dilində danışmağa başlayır. Almanlar ona maraq göstərirlər və onu kəşfiyyatçıların siyahısına daxil edirlər. Mikhailo Azərbaycan Demokratik Respublikasının təşviqatçısı, təbliğatçısı kimi 162-ci Türk alayında kapitan rütbəsinə qədər yüksəlir. Arxiv sənədlərində Mikhailonun həmin dövrlərdəki fəaliyyətini əks etdirən saysız hesabsız məlumatların aşkar olunmasına zənnimcə çox böyük ehtiyac var. Mikhail olduğumu bildirib bu adla ölərəm. Nə olsun, axırı ki ölümdür. Yox, fərqi çoxdur. Əvvəla mən öz yadla, yox öz adımla ölərəm. İkincisi, faşistlər Mikhail olduğumu öyrənib onları aldatdığınızı bilərlər. Hər bir azərbaycanlı cəbhə üçün nəsə etmisən sualına müsbət cavab verə bilərdi. Bu qəbildən Azərbaycan alimlərindən Yusif müəllim Məmmədəliyevin müharibə dövründə benzinin keyfiyyətinin yaxşılaşdırılması ilə bağlı gördüyü işlər hədsiz dərəcədə möhtəşəmdir və hədsiz dərəcədə dəyərlidir. Müharibənin bir çox dövrlərində neftçilər təyyarələr üçün, tanklar üçün, avtomobillər üçün lazım olan benzinin 70%-ni, bəzi günlərdə isə 90%-ni ödəyirdilər. Bu barədə biz danışacağıq. Sadəcə olaraq benzinin keyfiyyətinin yaxşılaşdırılmasında Azərbaycanın görkəmli alimi Yusif müəllim Məmmədəliyevin çox böyük rolu var. Məhz həmin o illərdə benzinin keyfiyyətinin daha da yaxşılaşdırılması, oktan ədədinin qaldırılması və benzinin daha keyfiyyətlə yanması və deməli təyyarələrin də, tankların da, maşınların da daha yaxşı keyfiyyətlə işlənməsi üçün onun etdiyi ixtiralar əvəz olunmazdı. Bu insanlar qəhrəman insanlardır. Çünki gecəni gündüzə qataraq öz zehninin nəticəsi ilə o iş axtardığı, tapdığı ixtiraları ilə müharibənin qələbə ilə nəticələnməsi üçün əlindən gələni əsirgəməyib. Ümumiyyətlə, neftçilərin rolu haqqında biz bugünkü buraxılışımızda xüsusi olaraq danışmaq istərdik. Я возьму Баку. Баку – это? Баку – это нефть. Баку – это кровь. Bakı və onun ətrafı neft buruqları ilə bol idi. 41-45-ci illərdə bura strateji bir zona sayılırdı və dövlətin diqqəti mühafizi cəhətdən məhz burada idi. Maraqlıdır ki, müharibə dövründə Almaniya komandanlığı Bakıya bir dənə də olsun bomba və mərmi atmaq haqqında belə düşünmədiyi halda Sovet rəhbərliyi Stalinin göstərişi ilə neft buruqlarını, mədənlərin hamısını minalanmışdır. Bu, bizim Cəbiş müəllim bədii filmində öz əksini əyanı olaraq tapır. Dünən mədənləri minaladılar. Necə yəni minaladılar? Elə də şey olar? Olarlar, Bakını verməli olsaq. Mədənləri partlasalar şəhərdən heç nə qalmayacaq ha. Bəs almanlar Bakını alsalar?